ikinci qurğunu verirəm. Kimsən? Danışan xəyaldır. Köhnə hamam, köhnə tas. Təsadüfən bir gün xəyal dönüb həqiqət ola bilər. Əgər siz bunu istəsəz. Hamı ilə belə rəftar etmək olmaz. Sizi gözləyəcəyəm, hökmən gəlin. Həftənin bazar günü. Saat 15:30'da Xəzər televiziyasında. Hökmən sizi gözləyəcəyəm. Gəlin. Getməyəcəm. Qoy gözləsin. Getməyəcəm. Mənə nə? Gəlmədim, gəlmədim.